Mərkəzin parkında təşkil olunan beynəlxalq müsabiqədə fərqli tərtibatda hazırlanan səmənlər nümayiş olunur. Müsabiqəyə müxtəlif yaş qrupları və yaradıcılıq imkanlarına malik 32 rəssam və heykəltaraşın əl işi təqdim olundu. Kreativ səmənlər paytaxt sakinlərinin ovqatına rəng qatdı. Həm tələbələr üçün, həm də ki, belə insanlar üçün çox gözəldir. Heykəltaraşlara, rəssamlara böyük işlər reallaşdırmağa fürsət verirlər. Həm də ki, insanların da gözü böyük heykəllərə öyrəşir. Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva və Arzu Əliyeva da müsabiqəyə təqdim olunan işlərlə tanış oldular. Səs vermədə iştirak etdilər. Beynəlxalq müsabiqənin keçirilməsində məqsəd Novruz bayramının atributlarından olan səmənini yaşatmaq, milli adət-ənənələri yeni nəslə ötürmək və bayramı təbliğ etməkdir. Sərginin sonunda 32 əsər arasında ilk 3 yerin sahibi müəyyən olundu. Mən bu layihədə Azərbaycan Futbol Federasiyasını təmsil edirdim və burada futbolcular göründüyü kimi futbolcular əks olunur. Bu bütün mexanizmdən işləyir. Kinetik art adlanır. Şəkər buranın tərkibi nə qədər qəliz olduğu kimi və onun üzərində bir naxışların olması, o hər kəsən orada bir öz naxışını qoyur. Mən o uşaqlıqda onun naxışı eləyəndə bir əziyyət çəkərdim və səbrim çatmaz deyə onu daha da lakonik aydın olması və onun üzərində bir oyun, əyləncə tipli bir şey eləmək niyyətində düşünür. Lalə və içindən çıxan kəpənəklər baxan kimi yəqin ki, bəlli olur ki, yazı göstərir. Müsabiqəyə təqdim olunan səmənlər iyunun 1-nə dək Heydər Əliyev Mərkəzinin parkında nümayiş olunacaq. Leyla Abbasova, Ceyhun Mustafayev, Lider TV.